Sentyabrın 7-sində saat 08:30-da Laçın rayonu Ağanuz kəndə arasində yol nəqliyyat hadisəsi baş verir. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən bildirilib. Qeyd edilib ki, sərnişəkəsinə Toyota markalı avtombildə olan Socar Petroleum-a məxsus podratçı şirkətinin 3 nəfər əməkdaşı, Gözəlov Muxtar, İbiyev Məhəmməd və Qurbanov Anar müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılara ilkin tibbi yardım göstərildikdən dərhal sonra Dövlət Sərhəd Xidmətinin tibbi helikopteri ilə həkimlərin nəzarəti altında Bakı şəhərinə təxliyəsi təmin edildi.